Bakıda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Bununla bağlı görüntülər sosial şəbəkədə yayılıb. Hadisə Binəqədi rayonu 8-ci mikrorayonda qeydə alınıb. Belə ki, geriyə dönmə manevri etmək istəyən Prius markalı avtomobilin sürücüsü hərəkətdə olan Mercedes markalı maşına çırpılıb. İdarə etməni itirən Mercedesin sürücüsü maşını yol kənarında dayanan Nissan markalı avtomobilə çırpıb. Qala Pirallahı yolunda Prius yük maşınına çırpılıb. Hadisə şahidlərinin verdiyi məlumata görə Prius sürücüsü hadisə yerində vəfat edib. Bildirilir ki, qəza nəticəsində Prius sürücüsünün başı bədənindən ayrılıb.